Kızlar, növbəti belə bir çox zərif bir platya modelini sizə təqdim eləmək istəyirəm. Kızlar, parçanın, platyanın parçasını, zərifliyini sizə göstərə bilmirəm. Heyf ki, videoda yaxından göstərirəm sizə. Bax, belə bir printlərlə bəzədilib, yaxından printi göstərirəm. Bax, biraz içindən belə parıltıları var. Pritalinli modeldir, ətəyi biraz kloşdur. Pritalinli modeldir, ətəyi bax belə iki dənəlidir. Görürsünüz, altdan üstdən də biri. Belə bir modeldir. Çox zərif, əsl yay paltarıdır qızlar. O qədər zərif, rahat bir platyadır ki, çox gözəl, əyində oturur. Gözəl oturuşu var. Uzunluğu sizə təqdim edirəm. Bax, belə bir uzunluğu var. Qollarının üstü də bax, belə bir maraqlı. Görürsünüz, üst-üstə də belə bir maraqlı tikilişi var. Bədəni göstərmir. Altda özünün patlatkası var. Görürsünüz, patlatka inandı. Bədəni göstərmir. Çox rahat, zərif, əsil yay üçün olan, qızmar günlər üçün olan bir platyadır. Razmerləri qızlar 46-48 bədəndən 56 bədənə qədər hal-hazırda mağazamızda var. Hörmətli müştərilərimiz, gözəl xanımlarımız, sizə növbəti belə bir platyanı təqdim eləyirəm. Ştapil parçadandır qızlar, dartılmayan ştapil parçadandır. Çox sərin parçası var. Yaxasını göstərir yaxından sizə. Bax, belə bir proşvalarla işləməsi var. Çox zərif proşvalardır. Qollardan üstünü sizə təqdim eləyirik. Çox maraqlı, belə zərif proşvalarla işləməklə qolları var. Görürsünüz, çox maraqlı bir modeldir. Arxadan görünüşü sizə təqdim eləyirəm. Belə bir görünüşdür. Ətəklərində də proşvası var. Yaxından göstəririk sizə. Bax, belə bir ətəklərində də proşvaları var. A şəklində olan paltardır. Bədənə yapışmır. Nə düzdür, nə də kloşdur. Gördüyünüz kimi, boş, rahat, ştapil parçadan olan bir modeldir. Bu modelimiz qızlar 50-52 bədəndən 56-58 bədənə qədər hal-hazırda mağazamızda var. Bir daha sizə göstərirəm bu modelin gözəlliyini. Bax, belə bir qollarının üstü işləməsi yaxından göstəririk sizə. Çox maraqlı, gözəl, əsl yay aylarında giyə biləcəyiniz sərin, rahat bir platyadır.